incəlikləri bilmirsənsə, sən çətin yuxarı qalxarsan. Bacından sənə qızıl kimi dəyərli məsləhətlər yaz kitabın bir qulağına. Adam var ki, birinci qutuqdan. Adam var ki, üçüncü qutuqdan telefonu qaldırmalısan. Adam da var ki, sənə zəng eləyəndə özünü elə aparmalısan ki, güya ki, o sənə yox, sən ona zəng eləmişsən. Yox, əgər heç bir zəngə cavab verməmişsənsə, onda üzbəüz gələndə cavab verməlisən. Yox, əgər buna da cavab verə bilmirsənsə, onda işlətmə də bu soğuxanı da, get də, day da. Salamlayıram göydən yerdəkiləri. Belə baxanda aşağı yuxarı eyni adamlarıq. Gəlmişəm göyün 7-ci qatındayam. Çox ayda, eyni adamam. Harada oyam, orada da buyam. Belə, Gülay, sən özünə heç vaxt ayırmırsan. Qətli özündən məşğul olmursan. Sən arada gəl yuxarı, gey bacım bu kostümündən qəşək fotosesiya elətdi. Burada bir də antika yerlər var. Merkurinin girəcəyi, Veneranın çıxacağı. Saturnun düzənliyi, Uranın bağları, Marsın şəlaləsi, Merkurinin qız meydanı, Neptun qız qalası, Ayın dıbır-dıbır yolları, ayda, bir dənə şəkillər çıxacaq, kamera çəkənlər, şəkil çəkənlər, hamısı şəkillərdir. Pəh, arada özünə baxdır, bax, sənə söz deyirəm. Elmətdim, sən də dayı bəhsdir də, gələ ruhun gəlsin, qalxsın göyə, irral olsun, qulaqlara qurmuşsun. Ay, bir arada özünə vaxt ayır, gəl buralara, yerdə kinolara fantastik qiymətlər deyib, göylə getməklə də öyle, gələk mənim kimi real time-da gəlib oturasan göy qurşağında. Gör sənə nə deyirəm, sən bu ETLR serialının başını bırax, gəl bura, bir dənə göydələn serialı çək. Gör onun reytingi göyə qalxır yoxsa yox, yerdən aktör gətirmə, buradakıların egosu yerlə gelir. Nə deyirsə deyirlər baş üstə, çünki baş üstə gəzirlər. Mənə baxmayın, burada bir dənə ayaq üstə qalan mənəm, çünki özüm ayağım üstə qalxmışam. Sən də dizini yerə qoyub çox işləmsən, ayaq üstə qalxmışsan. Bir də ki, sənin şəklini göstərdim bunlara. Baxdılar, dedilər ki, bu yad planetli kimdir? Bəh, yerdə göylə getməklə də öyle, sən iş buralarda bəyənmədilər. Bəh. İslam, maşallah olsun, sən tez-tez danışan adamsan, efirlərdə də tez-tez görünürsən, belə başa düşürəm ki, sən bura hamdan tez gələsən. Bilirsən nə baş verir burada, bu yaxınlarda burada toy olacaq, yerdəki oğlanla göydəki qız evlənirlər, sən bura oğlan evi kimi gələ bilərsən. Yox, elə gələməsən, bayram axşamı gəl. Bayram axşamı da gəlməsən, elə belə vaxtda gəlmə, çünki yanlış anlama olar. Yəqin ki, dediklərimə diqqətlə qulaq asırsan da, səbət gilas məsələsində dönməsin. Mənə deyəcəklər bu qədər, bu yerdə göydən 3 Apple düşdü, biri Gülayın, biri Elməhdinin, biri İslamın. Sağ olun, salamat qalın, yerdə görüşənə de. Mua!